Əşyalı ev alıb, istər yaşamağa, istər kirayə ev axtaran müştərilərimiz. Bu evimiz yeni çıxdı satışa, qəşəng səliqəli, təmirli evdir. Hazırda yaşayışlıdır. Belə bir xudmanlı həyət yanı sahəsi var. Xırılanda su daimidir. Sadəcə hər ehtimalən bir su bakı da qoyulub. Bu soyuducu ilə paltaryandan başqa nə varsa qalacaq. Yerləşir Xırdalan şəhəri. Marşruta 50 metrə məsafədə. Qapısının ağzında da marketi. Yəni marşruta yaxın, bu qədər yaxın məsafədə hələm-elə ev çıxmır satışa. Əsas da odur, aynaların qarşısı açıqdır. Gün tutan, yel çəkən 42 min manat. Sənəd ətraf evlər kimi eskiz layihədir, indi bələdiyyə sənədi deyirlər. Əlavə məlumat üçün elektron nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, obyektiniz varsa mənimlə əlaqə saxlayın. Kanala abunə olun ki, belə gözəl evləri ilk siz görüb ala biləsiniz. Sağ olun.